Sonra da sağ. Mənim əvvəlki videolarımı izləyən bilir ki, mən ilk dəfə Amerika'ya gələndə Boston'a gəlmişəm və ilk dəfə evində qaldığım adam Richard'dır. Yaşlı bir Amerikanlıdır. Videonu yuxarılarda bir yerlərə qoyacağım, baxarsınız istəsəz. Evini çəkmişdim, maraqlı bir video idi. Və hal-hazırda Los Angeles'dan Boston'a həmin adamı görməyə gedirəm. Çox yaxşı insandır. Mən də sadəcə darıxmışam və hal-hazırda gedirəm onu görüm. Görüm vəziyyəti necədir. Sürpriz eləyəcəm açığı. Kiçik bir sürpriz. Hazırda aeroportdayam və 8:45-də uçuşum var. Yəni 1 saat var yəni. Belə. Hazırda Boston Logan aeroportundayım. Bu aeroporta düz 4 il əvvəl bugünü gəlmişəm. Yəni 2017-ci ilin iyun ayının 9-u gəlmişəm və bugün də 4 il sonra yenə də eyni aeroportda Çinində Simka Richard'ın evinə gedirəm. Hal-hazırda aeroportdan çıxmışam və Shuttle bus-dayım, hansı ki bunlar Emre South Station'dayım və Green Tree tərəfə gedirəm. Greensville'a düşməliyəm. Greensville Center'da səhvələnəcəm. Metro gəzirəm. Boston metrosu üçün həqiqətən darıxmışdım. Hal-hazırda Quincy Center'dayım və burdan sonuncu metrodan da düşdüm. Burada gül, otomata bir gül alım. Los Angeles'dan hədiyə falan almışam o Richard'a. Amma o gülləri çox sevdiyi üçün indi gedib bir dənə gül çağından gül də alıb burdan öncə gedirdim birbaşa Richard'ın evinə. Boston, darıxmışdım o burayı. Çiçəyimi də aldım. Artıq bir 2-3 dəqiqədən sonra Richard'ın yanına çıxacağım. Bu arada deyim ki, indi yadıma düşdü ki, mən burdan nəyə görə köçmüşəm. Havasına görə. Dağ havası çox boğucu havası var, yəni çox olduqca isti və bürkülü, nə bilim. Kaliforniyada hava həqiqətən yəni bestdir məncə, yəni ondan yaxşı gözəl hava. Bir Hawaii də var idi, başqa heç yerdə. Buranın havası dəhşətdir. İsti, yorucu, belə. Richard'ın evinə gəldik, çatdıq. Görək haradadır. Hələ görünmür. Mən yavaşca girəcəm içəri. Görək hələ qapı açıqdır. Diska! Oh my god. Man. What are you doing here? Richard'la görüşdüm, çox sevindi, qucaqladı. Nə bilim, xeyli söhbət elədi. Bəlkə bir 2 saat dayanmadan söhbət elədi. Acımışam deyə gəldim. Boston'da ən sevdiyim yer Bravo Pizza. Quincy'də bunların pizzası çox dadlı olur. Mənim çox hoşuma gəlir. Əsasən də Buffalo Chicken. Hazırda Costco'ya gəldi Richard'dan. Bu arada Boston'da maska takmağa məcburi deyil. İsi daxtarı məsələ. Bu arada Costco Amerika'da ən böyük wholesale, yəni topdan satış qiymətinə məhsulları satan mağazadır. Yəni ən böyüklərdən biridir desəm, bəlkə daha düzgün olar, amma mən bildiyim qədərlə ən böyüyüdür. Costco-dan çıxdıq, indi gəlmişik Tractor Supply mağazaya. Bax, baxça üçün məhsullar satılır yəni.
ot kəsmək üçün və ya gülləri yetişdirmək üçün gübrələr, nə bilim, yəni hər şeylərdə. Amerikada bir şey var ki, məsələn, bir çeşid, yəni bir dərmandan bəlkə 10 çeşid satılır, yəni çeşid durumu var. Bu arada klok alıb, yəni torba. Bu torba da lazım olduğu üçün yox, xoşuna gəldiyi üçün alıb, yəni. Bu Richard'ın belə bir xəsiyyəti var, yəni bir şeydən xoşu gəlirsə alır, yəni. Lazım oldu, olmadı. Ona görə də ev full. Ağac toxumları da satılır. Ya da gül toxumları. Quşlar üçün, heyvanlar üçün yem də satılır. I'll take it. Bunu həyatdaki quşlar üçün alır. Quş yemidir. Quş evləri var belə. You have it, right? No, they're all broken. Oh, okay. They're this big though, they don't have that size. But this is actually a good size. Evet, sorsan ki yani sende vardı yani onunla. Okay. I've had my flight. It's light too. Çok yüngüldü bu. It's a rake and a shovel at the same time. Yeah. bundan vardı, qırılıb ama. Çox yüngüldü bu arada, belə görünməklə deyil bu arada, sadəcə 300 qram, bəlkə də yarım kilo olar yani. For, to get the eggs? Yeah, little chicks. Oh, okay, bu şey... Çox güman ki... Balaca yumurtadan cüzə götürmək üçündüm. What's this one for? Well, I think they have people walk right outside with little clippers. I need something like this. Oh, okay. I only got a little one. I don't buy this. Əşyaları qoyub daşımaq üçündür bu. Tabii, belə mənasız şeylərə pul verir. Yəni, mənasız şeydir yəni. Dolu da üzəyibdə bundan. Yəni, bundan nə iş? You don't need it, right? Huh? You don't need it. Yes, I know, but it's a chipmunk. No, man. Shut up. Chickens? I have no idea. Bir alov üçün olmalıdır. Hə, alov üçün. Yəni, içində nəsə yandırmaq üçün. This one? Yeah. On Amazon? I could throw that outside on my patio. Yeah. And they eat it all. They don't leave any shells behind or any mess behind. Really? So, how many pounds is it? There's no shells on it. See, I see, it's clean. Whatever they is in the bag is edible. There's 40 pounds of sunflower seed that I get for $17. Well, probably 30 pounds are actual sunflower meat. Meat? The rest of it is the shell around the sunflower seed. Oh, that the birds leave behind. Yeah, that's true. This is clean. Bizim için alan yemi Amazon'dan almak daha sərfəlidirdi. Çünkü buradan alanda, indi aldığımız mağazadan alanda baha olur, Amazon'dan alanda yəni böyüyünü almağa düşür, amma daha ucuz olur, yəni bunu hesablayanda da hər pounduna görə, yəni çəkisinə görə hesablayır. Məsələn, 50 kiloluğa nə qədər pul verir və ya 20 kiloluğa nə qədər pul verir, bunun 1 pounduna nə qədərə düşür, məsəl üçün Amazon'dan alanda 1 poundu 1 dolara düşür, məsəl üçün buradan alanda 1 poundu 2 dolara düşür, belə müqayisə edirlər. Bir də ki, ancaq yəni bu patio, yəni bu balkona atır və quşlar yeyir. Bir də ki, yəni bu semiskadır da, yəni bildiyimiz tumdur və qabıqsızdır. Hamısını atır ki, quşlar yesin. Yəni özünün quşları deyil, belə təbii quşlar gəlib orada yeyirlər. Belə. Gedir artıq evə. Və 3 gündür ki LA'dayam. Richard'ın gəzdirdim, özüm də gəzdim. Burada olan dost tanışla da görüşdüm. Richard'la getmişdik bir başqa şəhərə, biraz shopping elədik. Bir yarım saatdan sonra da çıxıram artıq
eləyə qaydıram. 3 gün Bostonda kifayət qədər gəzdim. Belə hər şey çox gözəl, gözəl keçdi burada vaxtım, yəni gəldiyim də. Yeah, me. Shooting video. Okay. Gəldiyim günü bəlkə bir 6 saata yaxın birimiz üçürdü orada, mən burada oturub söhbət elədik. Yəni çox darıxmışdım həqiqətən və xeyli də söhbət elədim. Üçürdü yəqin ki, əvvəlki videolarımı görüb bilər, yəni ilk başladı çəkdiyim videolardan tanıyarlar. Belə, indi evi barədə çəkəcəm video, yəqin ki, bu videodan sonra qoyacam. Artıq gedirəm, bir yarım saatdən sonra aeroporta getməliyəm. Bu qədər, izlədiyiniz üçün çox sağ olun, təşəkkürlər.